Düşünürsən ki, Qusarın füsunkar təbiətində sənin də bir evin olsun? Elə isə sənə çox gözəl bir təklifim var. Qusar rayonunun Ləzgi Nemət küçəsi 52 ünvanında sakit və yaşıl bir mühitdə ümumi sahəsi 10,5 sot olan tikinti təyinatlı torpaq sahəsi təcili satılır. Bu ərazi təkcə torpaq deyil, hazır tam təmirli sahəsi 95 kvadrat metrlik evlə birlikdə və nəhayət əşyaları ilə birlikdə təqdim olunur. Evdə 3 yataq otağı, bir geniş qonaq otağı, bir mətbəx və sanitar otaqları mövcuddur. Ərazinin üstünlükləri: Qusar Şahdağ yolunun alt hissəsi, asfalt örtüklü yol, Qusar çayının sahili, həyətə həm ön, həm də arxa tərəfdən rahat giriş-çıxış imkanları, bağ-bağçalı geniş həyət, istirahət və kənd həyatı üçün çox ideal, tikinti üçün yararlı, sərmayə üçün çox əlverişli bir ərazidir. Təmiz hava, səssiz mühit və Qusarın gözəlliyi ilə əhatələnmiş bu mülk həm daimi yaşayış, həm də yay istirahəti üçün mükəmməl seçimdir. Qeyd: torpağın 8 sotu üçün ayrı, 2,5 sotu üçün də ayrı çıxarış alınıb. Suyu, qazı, işığı, interneti daimi olan evin mövcud olduğu ərazidə 4 nömrəli ictimai nəqliyyat da fəaliyyət göstərir. Qiymət və ətraflı məlumat üçün profil nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Ünvan: Qusar şəhəri, Ləzgi Nemət küçəsi 52. Xeyirli olsun.